Aleykümselam ve rahmetullahi ve berekatuhu. Qardaş sual verdi bu hədis barəsindəki. Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki: Ana inde zanni abdi bi. Mən qulumun zənni yanındayam. Yəni bu hədisdə qəsd olunan odur ki, insan daima Allah Subhanahu taala gözəl zənnli olmalıdır. Allah Subhanahu taala gözəl zənnli olmalıdır ki, Allah Subhanahu taala onun günahlarını bağışlayacaq, Allah Subhanahu taala onu cənnətə salacaq. Amma bu onu arxayınçılığa gətirməli deyil. Amma bunu bu zənni ki, Allah Subhanahu taala olan zənni ki, Allah Subhanahu taala onu əfv edəcək, Allah Subhanahu taala onu bağışlayacaq, Allah Subhanahu taala ona ikram eləyəcək, Allah Subhanahu taala ona ihsan eləyəcək, Allah Subhanahu taala onu peyğəmbər sallallahu əleyhi və səlləmlə birlikdə cənnətdə eləyəcək. Bu zənn o vəziyyətə gətirməli deyil ki, hətta insan özündən arxayın olsun. Yəni desin ki, Allah kərimdir, amma hər şeyi tərk etsin. Yox, belə olmaz. Yəni ən xüsusda ki, insan ölüm ayağında olduğu zaman Allaha qarşı zənnini gözəl eləməlidir. Necə ki, yəni ki, zənnində olmalıdır ki, Allah Subhanahu taala onu əfv edəcək, Allah Subhanahu taala onun günahlarından keçəcək. Yəni bu zənnində olmalıdır ki, hətta Allah Subhanahu taala ona zənn etdiyini versin. Və hətta dünyada belə insan çalışmalıdır Allaha qarşı həmişə gözəl zənnində olsun. Bir müsibət başına gəldiyi zaman elə fikirləşməsin ki, bu ona onu sıxıntıya salmaq üçün gəlibdir və yaxud da ki, ona əziyyət üçün gəlibdir. Əksinə, gözəl zənnində olmalıdır ki, Allah Subhanahu taala onun dərəcələrini qaldırır, Allah Subhanahu taala onun günahlarından keçir.